Təşəkkürlər və sabahınız xeyir olsun. Əziz tamaşaçılar, xoş gördük sizi. Və əlbət ki, anonslardan bəllidir bugünkü dostlarımız, bugünkü istəklilərimiz. Onlar bizim dostlarımız, onlar da oradan, yəni xalqın əzizləridirlər. Hər zaman məclislərdə, tədbirlərdədirlər. Harda olsalar belə, onları hər zaman ürək açıqlığı ilə, böyük sevgi ilə xalq qarşıladı və bu da o deməkdir ki, bugün sizə 100% mükəmməl bir ondan sonranı təqdim edəcək. Əgər musiqiçilər burada varsa, peşəkar musiqiçilər, o zaman onları bəli peşəkarcasına müşahidə edəcəklər. Əziz tamaşaçılar, bugün mükəmməl ondan sonra və əlbət ki, bu mövsümdə ilk dəfə studiyamıza ondan sonra təşrif buyuracaq gözəl bir xanım var, onun səsi, tərzi. Bərad ilə Sibelcan, valla Sibelcan gözəlliyi onun yanında bir heçdir. Doğrudan da belədir, çünki çox sevdiyim xanım müğənnilərdən biri Şəbnəm Tovuzlu buradadır. Şəbnəm xanım, gəl bura, gəl, gəl əzizim, gəl, xoş gəlmişsən, səfa gətirmişsən. Gəl, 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 ay Allah, ay Allah, ay Allah. Xoş gördük səni, xoş gördük. Bu bir salonda tamaşçılarımızı, sənin yolunu doğrudan çoxdan gözləyirlər. Çox sağ olun, nə gözəl qapınız var. Bəli, əlbət ki, belə də olmalıdır. Qonaq oradan dəvət olunur. Yaşıllıq, çəmənlik, hər yer. Belə də olmalıdır, belə də olmalıdır. Hər vaxtınız xeyir, sabahınız xeyir olsun. Musiqçilərimizə salamlayıram, əsas da sizi salamlayıram. Təşəkkür edirəm ki, hər zaman qonaqları belə xoş, gözəl, şən əhval ruhu ilə qarşılayırsınız. Sağ olun. Canlı ifalar olacaq. Əlbəttə olacaq. Bol, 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 bol. Şəbnəm, bir zəhmət olsun. Burada elə mənim yanımda əyləş. Mənim yanımda, burada mənim yanımda əyləş. Bəli, burada mənim yanımda əyləş. Daha bir qonağımız dəfələrlə, o da studiyamızın qonağı olub. Bizim sevimli müğənnimizdir. Əlbət ki, opera səhnəsində öz sözünü deyən Elnur buradadır. Elnur bəy, Elnur. Elnur Zeynal buradadır. Elnur, xoş gəlmişsən, sabahın xeyir olsun. Gəl, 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 xoş gəlmişsən. Sabahın xeyir olsun, hər zaman sən gələsən. Salamla tamaşçılarımızı lütfən. Mən də bizi izləyən tamaşaçıların hər birini salamlayıram. Hər birinin sabahı xeyirli, uğurlu olsun inşallah. Buyur, buyur, zəhmət olmasa əyləş. Və əziz tamaşaçılar, əgər burada iki xanəndə varsa, əlbət ki, onların ifalarının yanında bir şeirlər də mükəmməl lazımdır. Sevgi şeirləri, həyatın gözəlliyində, hərdən insanın, deyərəm, qəlbi də oradan köklənir bu cür şeirlərə. Və bizim sevimli qirayişimiz Pünhan İsmayıllı buradadır. Pünhan bəy, gəlin, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun sizin də. Xoş gördük. Çox xoşdur. Çox xoşdur. Ay, maşallah, qapıda yaman çırpıldı. Qapıda yaman çırpıldı. Xoş gördük, sağ olun tamaşçılarımızı. Yenə görüşünə xürrəm gəlmişəm. Aha, başlayır. Ey gözəl vətənim, sabahın xeyir. Allah, Allah. Qəlbimdə min bəstə söz gətirmişəm. Tərlanlar oylağı, sabahın xeyir. Ay Allah. Ey dağa səs salan çoban qardaşım, qərilbikdə olan bacım, qardaşım, o tayım, bu tayım, torpağım, daşım, ey böyük turanım, sabahın xeyir, sabahlarımız xeyir açılsın. Sabahlarımız xeyirlə açılsın. Pünhan bəy, buyurun zəhmət olmasa orada eləşək. Təşəkkür edirəm. Bəh, bəh, bəh. Bu cür böyük səhər səhər belə, bu cür xoş deyərdim əhvallı bir şeiri eşitmək nə qədər xoşdur bizə. Hələ əhval bundan da gözəl olacaq. O zaman əhvalının gözəl olması istəyirsinizsə, gözünüz də, qulağınız da ATV-də olsun. Ondan sonranı izləyin, qarşıda nələr var. Amma gəlin, bəli, hər məclisin, hər deyərim verilişin bir gözəl bir xanım mütləq olmalıdır. Orada olmasa o deyərim o verilişi, o məclisin, o tədbirin bir gözəlliyi olmaz. Öz gözəlliyi ilə, fərqliliyi ilə, xanımlığı ilə seçilən Şəbnəm Tovuzlu. Şəbnəm, oturmaq yoxdur, mikrofonu alırsan. Bəli, beləcə artıq söz sənindir. Musiqçilər hazırdırlarsa, gəlin Şəbnəm Tovuzlu ifası mahnı işlə. Daha nələr var, gözləyin. Sonsuz əzabına dözmək çətindir. Eşqin bir dəryadır, üzmək çətindir. Sonsuz əzabına dözmək çətindir. Eşqin bir dəryadır, üzmək çətindir. Sənsiz bu dünyada, sənsiz bu dünyada yaşamaq çətindir.
Sensiz bu dünyada, sensiz bu dünyada yaşama çetindim. Sabah hardasa demə ki uzağam, fikir eləmə. Sən fikir eləmə yeri qaralsa, göyü bulud örtüb dumanlar alsa, mən odam, ocağam. Fikir eləmə, yenə yanacağam. Fikir eləmə, sən fikir eləmə heç vaxt dünyada. Mən getsəm, sən qalsan, ayağın altda, onda da torpağam, fikir eləmə. Orda da dayağam, fikir eləmə, fikir eləmə. Yollarına gizli-gizli baxıb ağlaram, şəklini ürəyimdə büküb saxlaram. Axı gecə gündüz dəli kimi coşub ağlaram, yarım söylə hardasan. Yollarına gizli gizli baxıb ağlaram, şəklin ürəyimdə büküb saxlaram. Gecə gündüz dəniz kimi coşub çağlaram, yarım söylə sötürürəm, nə ah çəkirəm. Sönür adımıza yandırdığım şam. Sənin pəncərəndə mənim üydüm edam kürsüsünə çıxır hər anda. Bu elə bəladır, daşdan fərqi yox. Qaynar gözlərinin qışdan fərqi yox. Ölümün bir bala quşdan fərqi yox. Yetim uşaq kimi ağlar hər axşam. Yarpağı tökülmüş ağaclar kimi sənin taleyinə yazılmış qışam. Sənə nə var ki? Sənə nə var ki? Mənim ümidim edam kürsüsü.
küsünə çıxırır şan. Eyvah küsünə çıxırır. Təşəkkür, bir nəfəsə. Bir nəfəsə. Çox sağ olun. Təşəkkür edirəm. Çox yəni bəyəndim. Səhər-səhər bu cür canlı ifalar, yəni hər kişinin qızının işi deyil. Şəbnəm. Ay, sizin yerinizdə oturmuşam. Ey, yox, fərq etməz, fərq etməz. Əstəğfurullah. Əziz tamaşaçılar, gəlin bağlanaq reklamama. Bu cür canlı ifa istəyirəm. Hər birimizi həyəcanlandırır. Hələ qarşıdan nələr var? Nə həyəcanlar var irəlidə? İndi gəlin reklamlara seyredək. Reklam fasiləsindən sonra həm də Elnuru da eşidəcəyik. Yenə də Şəbnəm eşidəcəyik. Pünhan İsmayıl yenə də o insanın damarında qanı donduran şeirləri ilə bizi yenə feyziyab edəcək. Amma indi gəlin reklamları seyredək. Thank you.
cəhəl mülkünə qoşa gəlmişik. Biz cəhəl mülkünə birgə gəlmişik, sən məllər xəbərsiz, məlləki səllən. Sinmişik səlmənlər xəbərsiz mənləki səndən. Birimiz ərəlik, birimiz dağıyan. Yaradan yanında yüzümüz ağıyan. Biz bir-birimizə o qədər bağlıyam. Sən məndən xəbərsiz, məndəki sən yəndən. Səndən sədaqətim təmizdir. Sən də mənə ehtibar itirmə. Mən mi səni, sən mi məni tapırsan, çalış barı tapdığını itirmə. Rəfiqələr sirrimizi yayıbdır. Gələn olar, görən olar, ayıbdır, sən ağlama. Göz yaşların hayıbdır, sinəmə tök o yaşları. İtirmə, əzab çəkmə, ufuldama bir belə, yaxın əyləş, sınal çəkim otelə, sevirsənsə, sevdiyinə rəhm elə, oxşadığım bu saçları itirmə, itirmə. Abala
əzizim mərdə sarı dedim ona. Səhər-səhər belə canlı ifa etmək, hər kişinin qızı və hər oğlu, hər kişinin oğlunun işi deyil. Sizi görüb coşa gəlmişik də. Səhər-səhər bu cür ifa etmək, bu cür mən ifa etmək. Mən əslində biraz çəkinirdim, amma Şəbnəm xanım nətər ifa eləyətsə, həqiqətən. Yox, mən doğrudan, Yusmir, mən bir söz deyim. Elnurdur, hər zaman hörmət elədiyim bir insandır sənətinə, özünə, şəxsiyyətinə. Sadəcə olaraq, Pünhan müəllim durdu orada o şeiri deyəndə. Pünhan müəllim bütün el şənliklərində də məni coşa gətirir. Şəbnəm, dur, ayağa bir şey. Oxuyuruq, amma Elnur da doğrudan öz ifasında o bal, o şirinlik onda var. Mən ürəyim durmadım. Mən təbii ki, Elnurun yanında muğam, düzdür muğam, dərs almışam Qəzənfər müəllimdən. Amma, yəni, onlar kimi mən yalan deyərəm. Şeir deyəcəkdim. Yalan deyərəm. Amma sözün əsl mənasında. Günahkarı Şəbnəmdir. Başqa simüstə köklənmişdim. Mən eşitmədiyim bir şeiri Elnurdan eşitdim. O mənim üçün böyük bir qələbə oldu ki, elə bir ki, o məni nəyisə ötürdü. Replikə deyirlər, bax. Bu ötürmə onun sözünü tutdum. Bilirsiniz, hər şeydə Nərman Həsənzadənin şeirini bilmirəm. Müğənnini də mən hər zaman demişəm. Yəni musiqiçinin haqqını itirmək olmaz. Müğənnini oxudan inan ki musiqiçilərdə elə yer var gedirik ki, yəni peşəkar sadəcə bəli, sadəcə özlərini düşünürlər. Kod verirlər, hər bir şey ifa edir, amma doğrudan da çox sağ olsun bu qardaşlar ansamblı. Hər zaman yəni öz peşəkarlığını bildirirlər və ən əsası da müğənnini düşünürlər. Hər zaman sənət şahid edirlər. Hər zaman. Yəni çox sağ olsunlar. Sağ olsun. Bütün sağ olsunlar. Biz onlardan çox razıyıq. Hər bir şey. Yəni Elnur ifa etdi. Sonra Pünhan bəyin şeiri və üstəlik də yəni Şəbnəm artıq dayana bilmədi artıq. Şəbnəm bir ağız Bəli, bu təbrik elektrikin keçməsi deməkdir. Yəni, insan doğrudan bir-birinin ifasından sanki həyəcana gəlir. Hətta fonoqramlar vermişdik, biz o təxirə saldıq ki, bu gözəl ansambl burada varsa, canlı musiqi olan yerdə iş canlı ifalar eləyir. Yəni, özünə arxayın olan müğənni, yəni belə deyək də, bax, özünə arxayın isə müğənni, o axşam hətta toy oxuyub, 2-ci saat 1-ə kimi, onun üçün fərqi olmaz, gəlib burada oxuyacaq. Allah dünən biz də oxumuşuq da, toy başladın. Amma əfsus ki, hərdən mən burada başqa hallarla üzləşirəm ki, səsim işləmir. Hə, dünən toydan sanırım, mən bin falan. Yəni, bunu eşitdik dəfələr, amma neynək, o da insandır, hərkəsin səsi eyni olmaz ki, olur belə şeylərdir. Gəlin, bunlara da gəlmir, anlayışla yanaşaq, əziz tamaşılar, yəni bu da normaldır. Yəni, hamının səsi eyni olmaz ki, bu üzdən də bunu da normal qəbul edək. Və hazırda gəlin, balınaq reklama, reklam fasiləsindən sonra nələr olacaq, inanın, yenə həmin kim bədayətdə nələr baş verəcəksə, buna mən cavab təhdiyyələm. İndi gəlin, reklamları seyredək.
Əziz tamaşaçılar, ondan sonra baxın, yəni nə cür davam etməkdədir. Yəni canlı ifalar bir-birinin ardınca elə söhbət edə bilmədi. Mən burdan böyük məmnuniyyət istədim bizim gözəl Şəbnəmimizdən sonra. Şəbnəm, yəni o balaca əlinin kiçik toyu oldu. Sanki düşərir oldu, artıq başladı yavaş-yavaş yeriməyə, eləmi? Əli, bəli. Allah bütün balaları saxlasın. Əli artıq 2-3 gündə yeriyir, bəli. Çox sevinirik. Balaca bir kukla da evdə gəzir, ora, bura. Elə də olmalıdır, elə də olmalıdır. Çox şirindir. Hamımız, bütün sənət adamları yüksək səviyyədə çıxır. Mən İnstagramda seyredim. Elə də olmalıdır. İnstagramda seyredim. Şəbnəm xanım kazanır. Gördüm, yəni... Həci kazanır. Əlbət ki, böyük xəzinədir əlbəttə. Evlad böyük xəzinədir. Toyunu görəsən. Çox sağ ol. Allah bütün balalarımızı qoyar. Yəni, istərdin mi böyüyəndə anasının yolu? Müğənni. Çox adamım istəmir. Yox, bizim sənət bir sənət deyil. Çətin sənət. Çətindir, çox amma ağır, çətin, şərəfli, məsuliyyətli, ağır bir sənətdir. Mən düzdür, təbii ki, bütün balalara arzulayıram ki, qəlbi, könlündə nə varsa, istedadı nəyə yol verirsə, ona getsin. Heç vaxt uşağı məcbur etmərəm. Mənim qızım dizayneri bitirir, rəssamlığı oxuyur. Artıq 15 yaşına keçib. Baxıram ki, o uşağın istedadı, yolu nədir, ona yönləndirmişəm. Məcbur etməmişəm. Heç bu sənətlə əlaqəsi yoxdur, heç həvəsi də yoxdur. Heç mamanın repertuarı nəsə oxuyur, heç qəti yəni. Bəyənmir mənim oxuduqlarım. Allah Allah. İnan ki, bəyənmir. Necə bəyənmir? Mama, sevirəm səni, amma ifanı dinləmir, xarici mahnıları dinləyir. Larnab, aydın. Eldəniz Məmmədovun oğlu kimi. Bəli, bəli. Eldəniz Məmmədovun oğlu kimi. Belədir. Bəli. Qaldı Əli. Əli... Bəlli olmaz. Bəlli olmaz. Əli çox baxıram ki, Namiq mənanın bir sözü var. Ona kiçik toyunda baxdı. Dedi ki, Şəbnəm, mən bayaqdan o uşağın şəkilinə baxıram, onun gözlərinə baxıram. Çox ağıllı və dərrəkalı bir uşaq olacaq. Onun gələcəyi gözəl İnşallah. Olacaq. Bilmək olmaz, təki can sağlığı olsun, qismət. Amma mənim ən böyük arzumdur ki, o xalqımızın, xalqın sevimi bir güləşçi olsun istəyirəm. İnşallah. Mən onu bu sənətdə görmək istəmirəm. İnşallah. Onun gözəl bir idmançı, güləşçi, adımıza layiq, xalqımıza belə yetərli, dəyərli bir evlad olsun istəyirəm. İdmana böyük qayğı, böyük boyu da ucadır, maşallah, boyu uca olacaq. Mamasını oxşamıram da. Hər kim oxşuyur, uca oğlan, uca boy oğlandı. Şey deyil, amma idmançı olmağını çox arzulayıram. Sözün əsl mənasında idmançı dünya aləmində iki şəxs var ki, ölkə rəhbərinin, ölkənin, bəli. Dövlətin bəli. Bayrağını zirvələrə qaldırır. Biri ölkə rəhbəri, prezidentdir, biri də idmançıdır. Bəli, həqiqətən. Bu elə belə şey deyil idmançı. Qələbə çalanda görürsünüz ki, Azərbaycanın bayrağı qaldırır. Hər birimizin sevincdən gözlərimiz yaşar. Hansı bir idmançı fəxr edir ki, bayrağımızı zirvələrə qoyur. Ona görə demirəm, bəs ona görə deyirəm ki, bu mənim içimdən gəlir və istəyərəm o uşağı o cür görüm. Bir də ki, o uşaqda çox bir gözəl duyum var. Artıq onun bir yaş, bir aylıq deyək də, o əzan səsinə necə dinləyir, Yusuf müəllim sakit durur. Əzan. Bir də onun ona düzdür, Əl aşiqiyəm, bütün dindarlara, yəni Ərmağan olsun, Əli haqqında bir mahnı oxumuşam. Onu öz əlimizə də bütün əllərə ifa etmişəm, elə qoy, bütün əllər üçün olsun o mahnı. Çox bəyənilib və çox da gözəl qarşılandı. Söyləndi, öyrətdi. Çox gözəl qar. İnşallah, mən istəyərəm, bu oruçluq ayı gəlir qarşıdan. Bəli, mən onu hər efirdə, hər yerdə o mahnı oxumaram. Çünki o mahnı o qədər dəyərli bir mahnıdır. Dəyərli bir avazla oxunub. Mən özüm də ağlamışam o mahnını oxuyanda. Doğrudan sözləri Elşən Xəzərə aiddir. Musiqisi Ruslan Səfəroğlu. Təşəkkür edirəm hər birinə burdan. Ruslan Səfəroğluya. Amma o mahnını mən çox istəyərəm ki, çox ürəklə istəyərəm ki, bu oruçluq ayında bir sakit bir bizi çağırasız elə. İnşallah. Elşən Xəzəri də çağırasız Ruslan Səfəroğlu da. Məni də o mahnını burada gözəl bir örtülü bir geyimlə mən onu oxuyardım. Çünki onun klipi də o cür çəkilib. Makyajsız, örtülü bir geyimdə Türkiyədə Sultan Əhməd də çəkildi. Sən inşallah yəni istəmirsən mi yəni ziyarət edəsən filan yəni bu sən gələcəkdə daha da çox arzularım var. İnşallah Allah hər kəs öz arzusuna yetsin. Çünki oğlun da əlidirsə. Yəni sənə hər halda ancaq uğurlar arzu edirəm. Bir də ki, hər bir insan əməli salih olmalıdır. Sənə bunu arzu edirəm Şəbnəm, ürəkdən. Bəli, qəlbimdə o varsa Allah təala nəsib etsin. Dinə rahatçılıq var. Hər zamanda qəlbimin sözünü dinləyirəm. Nəsib eləyər inşallah. Ümumiyyətlə Elnur sən necə baxırsan? Valideyn qarşısını almalıdır mən istə. Əgər çox müğənni mən burada deyib ki, yox istəməmişəm, istəmirəm oğlum, evladım, qızım müğənni olsun. Çünki bu hardasa çətin, məsuliyyətlidir. Çox çətindir. Çünki hardasa hər şeyi zərrə-zərrə əldə edirsən.
Çətin olmağına çətindir Yusuf bəy, amma mən əgər bu sənətimdən nailiyyət qazanmışamsa, yəni xalqımız tanıyırsa bizi. Sən qazanmamısan, zəhmətlə. Yox, əlbəttə ki, mən 10 il təhsil almışam. Bəli. Yəni ustadım Arif Babayevdən salamlayıram, Arif müəllim də burada sənətkarımız. Salam, salamlayıram, eşq olsun. Bayaq oxuduğum mahnı da Arif müəllimin öz bəstəsi idi. Yəni mən əziyyət çəkmişəm, amma əziyyət deyəndə ki, yəni əziyyətsiz iş olmur. Qaldı ki, evladların yəni oxumağına mən yəni pis baxmıram. Yəni əgər mənim evladlarımda səs varsa, niyə də oxumasın? Əgər yəni istedad gördüm varsa, yönü, həvəsi nədir? Varsa nə gözəl. Bəli, yəni onun qarşısını almaq olmaz. Əlbəttə ki, yəni istedadı varsa, oxuya bilirsə əgər. Nə bilmək olur, bəlkə elə əli gözəl bir o qandan, candan gəlir. Elnur bəy kimi gözəl bir muğam ustası olacaq, muğam oxuyan olacaq, xalqın sevimlisi olacaq, o da mənim fəxrimdir, istəyərəm əslində. Olsun. Allah İlhamı xanıma rəhmət eləsin, deyirdi ki, istedadlıya kömək lazım, etmək lazım. İstedadsız olsun, haradan da olsun, yeri tapıb çıxacaq. İstedada kömək etmək lazımdır, ona yardım göstərmək lazımdır. Əziz tamaşaçılar, hazırda verişimiz davam etməkdə və məmnuniyyətlə, Tühan bəy, sizin özünüzün, tək şeirinizi eşitmək istəyirəm. Mümkündür mü bu dəqiqə? O qədər gözəl şeirlər var. Nə qədər şeirlər var. Pürhan müəllim maşallah dərya deyir. Dərya deyir. Studiyaya girən o qapı bək çırpılanda mən bildim nələr olacaq. Bəli. Bax, elə sözün elə bir məqamıdır ki, özün dedin ha. Hə, elə mi? Bayaq Elnur qardaşımla qapı arxasında söhbət edirik. Aha. O qapı açılır, bağlanır. Allah. Dedim, aç qapımı, aç çıxın dedim. Məmməd Aləmin bir şeiri yadıma düşdü. İndi mənim Səyyad qardaşım, əgər mümkündürsə, asta-asta bir müşahidə eləsin, mən o şeiri deyim. Məmnuniyyət, buyurun. Könlümə bir yuva yapa bilmədim. Başımı daşına çırpa bilmədim. Qapın hayandadı tapa bilmədim. Dünya, qapımı aç, aç çıxın gedim. Bəndənin Tanrıya ərki çatışmır, səhvləri sərməyə sərgi çatışmır, ürəklərdə təkcə sevgi çatışmır. Dünya, qapımı aç, çıxın dedim. Ürəyim illərdən əsim əsimdir. Qulağına çatan təkcə səsimdir. Qonağın olduğum illər bəsimdir. Dünya, qapımı aç, aç çıxın dedim. Göydə şimşəyinə dönüb çaxmaram. Yerdə bulağınla qoşa axmaram. Bir dəfə geriyə dönüb baxmaram. Dünya, qapımı aç, aç çıxın gedim. Təzədən boşalıb dolmaq çətinmiş. Bir dində bir donda qalmaq çətinmiş. Zəman adam olmaq çətinmiş. Dünya, qapımı aç, aç çıxın gedim. İnsanı, ağacı, quşu, böcəyik, tapılmaz tapmaca, sirr bilməcəyik. Onsuz da, onsuz da nə vaxtsa görüşəcək. Dünya, qapımı aç, aç çıxın gedim. Qapımı aç, aç çıxın gedim. Onsuz da bu dünya bir pəncərədir. Hər birimiz baxıb gedəcək. Kimimiz gedəndən sonra rəhmət, kimimiz də ki... Məmməd Alimə də Allah rəhmət eləsin. Gözəl şəhər. Əlim doğruda mən hər zaman düzdür. Görürəm, insanlar bir-birinə hərdən olur da, dünya elə gətirib agresiv davranırlar. Bəli, onu mən də görürəm. Bir-birlərinə pis elə şəhərlərdən deyə. Amma bir şey insan düşünəndə
Əvvəllər vallahi mən də belə düşüncədə olmamışam. Ya yaş ötdükcə insan yaşa dolduqca hər zaman yaxşı tərəfdən və o tərəfini düşünür. Fikirləşirsən ki, bu dünyada insan nəyə lazımdır? Lazımsan hörmət qazan, bəli, bir gedəndə rəhmət qazan və bir qəlb sevindir. Qəlb sındırmaq ən böyük bir günahdır. Nə var ki qəlb sındırmaq? Ən böyük bir qəlb sadəcə odur ki, insanlar elə həmişə yaxşı olsa, yaxşı düşüncədə olsa, bir-birlərinə xoş sözlər desələr o qədər də gözəldir. Çünki bu dünya heç kimə qalmayacaq. Bəli. Elə hamı o qapını açıb gedəcək. Onda gəl bir ifa işidir. Gəl. Gəlsin. Mən ümumiyyətlə. Bax, bayaqdan dünyadan danışırıq. Deyilən birdən Şəbnəm xanım da dünyadan oxuyur. Dünyada olar mı dünya? Aa, nə gözəl olar. Burada artıq, yəni, bu replikasını artıq söylədik. Aha, gözəl olar. Mən ümumiyyətlə. Gitməyinlə sən ettin mənə zülüm. Gitməyinlə sən ettin mənə zülüm. Heç zaman aşa gülüm, heç zaman toxunmasın ayağın aşa gülüm. Soyuq salamdan alışıb yanarsan. Ehtiyat.
sızlatar qəlbini mənim məsdədi. Deyərsən, hicran mı oldu qisməti? Qayıdıb gələrsən, barış, nüsrəti, barışmaz, sınarsan. Şirin çağların qəmin unutma. Qurban gözlərinə məni unutma. Unut kədərini, qəmini unut. Dağlardan gəlmişim içəni unutma. O şirin çağların reklam fasiləsindən sonra bu mahnının davamını mütləq eşidəcəksiniz. Reklamlar. Əziz tamaşaçılar, ondan sonra sanki bir göz qırpımında gəlib keçməyə də, yəni verilmiş sona sayılı dəqiqələr qaldı və hazırda mən sizinlə vidalaşıram. Hamınıza xoş bir gün arzulayıram. Sabah cümə günündə isə biz imic günümüz olur və imic günündə Dəb Kraliçamız Fəxriyə xanım Xələfovanın gəlişi gözlənilir. Nələr olacaq? Bütün bunlar sabah gözləyin. İmic günündə sizinlə görüşəcəyik və ən sonda yenə də mən istərdim bir Pünhan İsmailı buradasa onun bir sevgiyə, məhəbbətə, bir qəlb cavanlıq illərimizi yadınıza salaq və sonra da o davam yəni qaldığı yerdən davam edəcək sizin üçün. Bizim sevimli, gözəl Şəbnəm Tovuzlu və mükəmməl ifası ilə seçilən Elnur Zeynalov. Hamınıza uğurlar, təşəkkürüm gəldiniz və Pünhan bəy, söz sizdə, mən susuram artıq. Səhər ölmək istəyirəm. Gecə ölsəm bağışla. Bilmirəm necə yaşadım. Necə ölsəm bağışla. Talidən bəxt borc alsaydım, sənə də saxlayardım. Ağlamağı bacarsaydım, sənə gün ağlayardım. Gizli ölmək istəyirəm. Xəbər tutsam bağışla. Qorxuram, unutmayasan. Yox, unutsam bağışla. Qışda ölsəm qəm eləmə, yerim isti olacaq. Ruhum uç, uç, cəhənnəmə gedən tüstü olacaq. Səssiz ölmək istəyirəm. Səsim gəlsə bağışla. Sənsiz ölmək istəyirəm. Sən də ölsən. Sən də ölsən. Bağışla. Bağışla. Küçələrə susamışam. Küçələrə susamışam. Yar gələndə toz olmasın. Yar gələndə toz olmasın. Elə gəlsin, elə
söz olmasın, aralıkta söz olmasın, aralıkta söz olmasın, aralıkta söz olmasın. Çok kövrəltdi Pünhan İsmail, hər kəsi, doğrudan da. Yəni, Ramız Röşənin şeiriydi. Böyük Allah can sağlığı versin. Var o Pünhan Məlim, çox sağ ol. Sizin bu rəyiniz, hazırda, hazırda, bəli, verişin sonuna sayılı dəqiqələr qaldısa, o zaman Şəbnəm Tovuzlu və Elnar və Elnur Zeynalov. İfa artıq sizindir. Buyurun, nədir sağlar. Gözlərində bu qəmli sual, kədərini qəminə yolum. Bilir ki qəlbində mən varam sənin, unut kədərini qəminə unum. Nədir gözlərində bu qəminə? Kədərini təminə olun. Hələ ki qəlbində mən varam sənin, unut kədərini. Sevincim kədərəm tüketəcək. O qəmli günləri ötüb gedəcək. Unut kədərini, qəmini unut. Onlardan gəlmişim. Həmi unutma, qurban gözlərinə məni unutma. Unut kədərini, qəmini unut. Qəllərdən gəlmişim, səni unutma. O şirin çağları I'm in it.